ki, izleyicilerimiz zaman zaman deyirlər ki, partiyalar belə elədi, partiyalar hakimiyyətə qarşı loyal münasibət bəsləyir, birləşmirlər. Bax, mən istəyərdim bir də bir siyasətçi kimi, iqtisadçı kimi yox, siyasətçi kimi bu məsələyə sizin fikrinizi öyrək. Niyə partiyalar bu məsələlər qarşısında aciz qaldılar? Yaxşı sualdır əslində, çox ciddi sualdır və bugünün sualı da deyir, uzun illərin Azərbaycan siyasətində oturuşmuş təəssüf ki, oyun qaydalarının bir nəticəsidir. Birlik modelləri ideya ətrafında olmalıdır. Biz buna qəti əminik. Yəni, şəxs ətrafında qurulmuş birlik modellərinin heç bir effekti olmur. Bir ideya ətrafında, ideoloji xətt üzrə, bir məqsəd uğrunda hansısa bir birlik modellərinə effektiv olacağını əminəm, düşünürəm. Hətta buna biz dəfələrlə çağırış eləmişik. Ən son çağırışımız 2018-ci ilin sentyabr ayında olub. Və 2019-cu ilin daha doğrusu sentyabr ayında olub. Bizdə belə bir təsəvvür var idi ki, erkən seçki mütləq olacaq. Üzü buna gedirdi, müəyyən işarətləri var idi. O zaman parlament seçkiləri bilinmirdi dəqiq. Dekabrda bilirsiniz ki, elan elədilər ki, fevralın 9-u olacaq. Və biz məktubla müraciət elədik ölkədə sayılıb seçilən bir neçə müxalif partiyanın sədrinə. Rəsmi şəkildə müraciət elədik ki, biz seçki istəyirik, onun havasını istəyirik. Gəlin, seçki ətrafında birləşək. Yəni, funksional birlikdən sonra. Yəni, bəli, seçki məsələsində birləşək. Bircə platforma hazırlayaq, insanlarımıza birgə mesajlar verək, çağırış eləyək, seçkiyə çağıraq. Hansı partiyalara müraciət? Azərbaycan Xalq Cəbhəsi Partiyasına, Müsavat Partiyasına və bir neçə başqa partiyasına, fələmirəmsə, bir Ümid Partiyası ilə də görüşlərimiz oldu. Oradan problem olmadı, əksinə razılıq ifadə olmuşdu Ümid Partiyasından ki, biz işləyə bilərik. Sadəcə orada ehtiyac qalmadı, biz bir-birimizə mani olmamaqla bağlı qərar verdik və heç bir dairədə bizim namizətlər toxuşmadı. Amma biz Xalq Cəbhəsi Partiyasına da, Müsavat Partiyasına da bununla bağlı müraciət eləmişdik. Hətta bizim keçmiş idarə heyəti üzvləri, yəni hərəkat dövründə idarə heyəti üzvlərindən biri Altay bəy Göyüşov, çox hörmətli bizim professorumuz, ona da bir xahiş elədik ki, bu görüşlərə moderatorluq eləsin. Doğrudan da sağ olsun, getdi, görüşdü, danışdı. Amma təəssüf ki, alınmadı. İlk bizə gələn məsələ bu idi ki, hələ seçkiyə çox var. İkinci bizə gələn məsələ oldu ki, nə seçki? Ölkədə seçki yolla dəyişmək mümkün deyil. Yəni, bu seçkilər elan edilməmişdən bir neçə ay öncə? Bəli, bəli, hər seçki bilinmirdi, olacaq, olmayacaq. Biz hətta düşünürdük ki, 20-ci ilin noyabrında olacaq, normalda elə olmalıydı və bizim 2 ilə yaxın vaxtımız var, ciddi hazırlaşa bilərik, yaxşı hazırlaşa bilərik və müəyyən uğur əldə edə bilərik. Təəssüf ki, bağlanmaq. Yenidən biz düşünürük ki, seçki platformaları ətrafında, məqsəd ətrafında birlik modelləri mümkündür. Çünki Azərbaycanda o şəxslər ətrafında, şəxslərin şəxsi münasibət ətrafında birlik modellərini siz məndən yaxşı bilirsiniz. Bir neçə belə böyük birlik modelləri olub, çox təəssüf ki, ciddi effekt vermir. Çünki Azərbaycan siyasətində ideoloji çəkişmə, ideoloji tartışma yoxdur. Yəni, Natiq bəy, deyirsiniz ki, biz birlik istədik, amma istəmədilər. Yox, mən demirəm ki, biz hansısa bir təşkilatda birləşməyi təklif elədik. Biz dediyim bir məqsəd var da, seçki prosesinin aktivləşdirilməsi yolu ilə, insanların aktivləşdirilməsi yolu ilə siyasi dəyişikliklərə nail olmaq. Belə bir məqsəd qoyduq qarşımıza və örnəklərini də göstərdik. Hələ o vaxt Belarusiyada hadisələr olmamışdı. Amma Gürcüstanda, Moldovada, Ukraynada, bir çox ölkələrdə seçki dalğası yaratdı prosesləri və dəyişikliyə nail olmaq mümkün oldu. Seçki bir seçki günü deyil, yəni ocaq bülüten sayılan gün deyil. Bu sürəcdir, dalğadır. Seçkidən sonraki proseslərdə əvvəlikilik və sonraki proseslər, əlbəttə. Yəni buna hazırlıqlar lazım idi. Təəssüf ki, bu olmadı. Bugün bu da bizim qapımız açıqdır.